min bir dərdin dərmanı isti su. Artıq bu möcüzəli sudan şəfa tapanların sayı 1-5 artacaq. Müalicəvi isti su vannaları Kəlbəcərə gələcək insanların xəstəliklərinə çarə olacaq. Bütün bunlar rayonun inkişaf strategiyasında öz əksini tapıb. Məqsəd 2040-cı ilə kimi Kəlbəcəri Cənubi Qafqazda sağlamlıq və dağ turizm məqsədi ilə ziyarət edilən 3 məkandan birinə çevirməkdir. Kəlbəcər özünün termal və mineral bulaqları ilə sağlamlıq turizmi və eyni zamanda dağ turizmi, yəni dağlıq ərazi təbiəti baxımından dağ turizmi inkişafı üçün əsas turizm istiqamətləri kimi inkişaf edəcəkdir. Bununla bağlı artıq özünüz bilirsiniz ki, işlər aparılır. İsti suda deməli müəyyən layihələr icra olunmağa başlamışdır. Kəlbəcər şəhərinin artıq yenidən qurulması üzrə işlər sürətli şəkildə aparılır. Bunu paralel eyni zamanda biz həmin ərazilərin termal və mineral su bulaqlarının su resurslarını öyrənib onun gələcəkdə turizm investisiyasını açılmasına şərait yaradacaq. Hazırda təkcə Kəlbəcərin deyil, azad edilən digər ərazilərin də turizm potensialı araşdırılır və müvafiq işlər görülür. Məsələn, su qovşanda açılan istirahət parkına ətraf rayonlardan yüzlərlə insanın gəlməsi ilkin turizm addımlarından hesab etmək olar. Şəhər salma prosesi gedən ərazilərdə isə daha dəqiq desək, Ağdam və Füzulidə turizm obyektlərinin yaradılması istiqamətində təkliflər hazırlanıb. Digər ərazilərə gəlincə... Hadrutla bağlı, deməli, burada turizm informasiya mərkəzinin gələcəkdə fəaliyyət göstərməsi, Şuşada Daşaltıda turizm informasiya mərkəzinin fəaliyyət göstərməsi, Ağdamda Şahbulaq, deməli, kəndi ətrafında turizm infrastrukturunun yaradılması. Yəni, insanlar üçün turizm perspektivi hesab olunan ərazilərin hər birində turizm xidmətlərini göstərmək üçün layihələr deməli icra olunacaq. Biz gələcəkdə Tuğ və onun ətrafında olan kəndləri ümumi bir turizm klasteri kimi görür. Bura biz Azıq mağarası və Azıq kəndini də əlavə edə bilərik. Ümumi turizm klasteri kimi görür və bu ərazilərin məsələn turistik baxımından inkişafını görür. Laçın da turizm mərkəzinə çevriləcək. Dağlar qoynunda yerləşən rayonda tikiləcək Zabuqçay su anbarının ətrafında da turizm xidmətləri göstəriləcək.